Avstraliya itki və zərərlərə cavab verən fondun fəaliyyətinə yüksək məbləğdə vəsait ayırıb. Bu fikirlər COP29 çərçivəsində nazirlərin mətbuat konferansında səsləndirilib. Bildirilib ki, COP çərçivəsində turizm mövzusunu ən çox aktuallaşdıran ölkələrdən biri də Azərbaycandır. Bakıda qəbul edilən qərarlar Paris razılaşmasının ikinci 10 illiyinə istiqamət verəcək. COP29-un baş danışıqçısı Yalçın Rəfiyev nazirlərin mətbuat konferansında belə dedi. Baş danışıqçı Avstraliyanın itki və zərərlərə cavab verən fondun fəaliyyətinə 32,5 milyon dollar vəsait ayırmasını yüksək qiymətləndirdi. Hesab edirəm ki, artıq öhdəliklərin ortaya qoyulmasının vaxtıdır. Artıq adaptasiya üzrə qlobal hədəf, yeni kollektiv hakimiyyət hədəfi və Birləşmiş Ərəb Əmirlikləri ilə razılaşma üzərində işləyirik. Bu sənədlərin yarısı bu gecə açıqlanacaq. Çünki mətnlər üzərində iş hələ yekunlaşmayıb. Azərbaycan turizm məsələsini iqlim siyasətinə daxil edən ilk ölkələrdəndir. COP29-un yüksək səviyyəli çempionu Nigar Arpadarayı ölkələri turizm iqlim fəaliyyətinin təkmilləşdirilməsinə töhfə verməyə çağırdı. Ümumdünya Səyahət Təşkilatının icraçı direktoru Zoritsa Uroseviç isə bildirdi ki, 50-dən çox hökumət turizm sahəsində qəbul olunan bəyanata dəstək verib. 2020-ci ildə keçirilən COP zamanı da turizm mövzusunu aktuallaşdırmışdıq. O zaman 372 iqlim planı hazırlanmışdı. Azərbaycan, Kanada və Özbəkistan həmin bəyanatı imzalayan ölkələrdəndir. Qeyd edildi ki, müzakirə olunan məsələlər eyni zamanda təcrübə mübadiləsi baxımından COP29 mükəmməl bir platformadır. Günəş Rızayeva, Nadir Cəlilov, Günəş Ahmalı qızı, Space Xəbər.